Sizə dövlət və ya özəl müəssisədə iş təklif olunsa, hansını işləyərdiniz? Dövlət. Nəyə görə dövlət? Çünki dövlət yaxşıdır. Dövlətə üstünlük verirəm. Özəl. Nəyə görə özəl? Özəl sərf edir. Özəl müəssisə seçərdim. Nəyə görə? Özəl müəssisə mənə görə çox rahat gəlir. Çox özəl müəssisədə işləmişəm və kollektiv daha çox mehriban olur. Özəl seçərdim. Nəyə görə özəl? Çünki həm ortam çox səmimi olur, həm də əmək haqqı məncə daha yüksək olur ona görə. Təbii ki, dövlət. Nəyə görə dövlət? Çünki etibarlı, çünki istər-istəməz başqa şeylər, sosial şeylər var. Dövlət. Nəyə görə dövlət? Dövlət çünki bilirik ki, dövlət arxamızda yanır. Yəqin ki, dövlət. Nəyə görə dövlət? Əsasən, yəni, yəqin ki, sonradan pensiya, yəni bütün şeylərlə ən azı bir iş fırıldaqçı olmayacaq. Əksər yerdə bir dəqiq fırıldaqçılar daha çoxdur. Rəsmi statistika isə dövlət sektorunda işləyənlərin sayının azaldığını, özəl sektordə çalışanların sayının artdığını göstərir. Belə ki, Dövlət Statistika Komitəsinin məlumatına görə 2024-cü il iyunun 1-də dövlət sektorunda fəaliyyət göstərənlərin sayı son bir il əvvəllə müqayisədə 5,5 min nəfər azalıb. Qeyri-dövlət sektorunda işləyənlərin sayı isə 28,6 min nəfər artıb. Maraqlıdır. Özəl sektorda çalışanların sayı ilə bağlı artım nə ilə əlaqədardır? Bunu qeyri-dövlət sahəsində işləməyə marağın artması kimi qiymətləndirmək olarmı? Bunun bir neçə səbəbi var. Birincisi, iş yerlərinin artmasıdır. Xüsusən indi işğaldan azad olunmuş ərazilərdə həyata keçirən tikinti, quraşdırma, abadlıq işlərinə cəlb olunan işçilərin hesabına bunların əksəriyyəti özəl sektorda çalışanlardır. İkincisi, deyək ki, bu görülən tədbirlər nəticəsində qeyri-formal əmək bazarında işləyənlərin formal əmək bazarına cəlb olunmasıdır. Yəni ki, əvvəllər müqaviləsiz müqavilələri internet informasiya sistemində qeydiyyatda deyil, qeyri-formal işləyirdilər. İndi görülən tədbirlər nəticəsində o ağarma baş verib və bunun nəticəsində də deyək, özəl sektorda işçi sayında artım daha yüksəkdir. Qeyd edək ki, son məlumatlara görə ölkə iqtisadiyyatında muzla çalışan işçilərin sayı 1 milyon 750 min nəfərə yaxındır. Bu göstəricinin 51% dövlət, 49% isə özəl sektorun payına düşür.